Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xoş gördük hər birinizi. Dünya gündəminin ən maraqlı xəbərləri ilə yenidən qarşınızdayıq. Mən də hər kəsi ürəkdən salamlayıram, xoş gördük deyirəm, keçid alıram xəbərlərimizə. Avropa xəstəliklərinin qarşısının alınması və nəzarəti mərkəzi Kraken subvariantının risk səviyyəsinin aşağı olduğunu açıqlayıb. Avropa Birliyinin Səhiyyə Agentliyi Omikronun Kraken adlı XBB 1.5-6 variantı üçün risk qiymətləndirilməsini dərc edib. Buna baxmayaraq, mütəxəssislər bildirir ki, bu alt variantın yaratdığı riskin yaşlılar, peyvənd olunmamış və immuniteti zəif olanlar üçün orta və yüksək olduğunu qeyd edib. XBB 1.5 variantının 1-2 ay ərzində Avropada dominant olacağına dair proqnozu da paylaşılıb. 2022-ci ilin son 2 həftəsində Avropada koronaviruslar arasında bu variantın nisbətinin 2,5% olduğu, Birləşmiş Ştatlardakı mövcud variantlardan 12% daha sürətli yayıldığı bildirilib. Qeyd edək ki, XBB 1.5 subvariantı ilk dəfə 2022-ci ilin oktyabrında Birləşmiş Ştatlarda aşkar edilib. Aha, təşəkkür edirik xəbərin üçün Aynur. Növbəti xəbərimizə keçid alırıq. Sensorlar və süni intellektdən istifadə etməklə autizmli uşaqların emosiyalarını və stresini oyun vasitəsilə müəyyən edən robot sistemi hazırlanıb. Sistem İstanbul Texniki Universitetinin mütəxəssisi Hatəcə Kösənin təşəbbüsü ilə ərsəyə gəlib. Layihədə autizmli uşaqlarla Kaspar adlı uşağa bənzər robotla terapiya oyunları təşkil olunub və bu oyunlar zamanı uşaqların emosiyaları və stresi müəyyən olunur. Nəticədə süni intellektin dəstəyi ilə fərqli sensorlardan alınan məlumatları emal edərək terapiya seansında robotla qarşılıqlı əlaqə zamanı onların duyğularını anlayıb. Təşəkkür edirik. Hər halda tamaşaçılarımız üçün faydalı bir xəbər idi. Davam edirik. Şikayət etmək yaddaş və problemlərin həllindən məsul olan hipokampusun ölçüsünü azaldır. Bu barədə Birləşmiş Ştatların Stanford Universitetinin alimləri mühüm bir araşdırma aparıblar. Mütəxəssislər deyirlər ki, nə qədər tez-tez şikayət etsəz, mənfi düşünmə ehtimalınız bir o qədər də artır. Araşdırma zamanı kiminsə şikayətini 30 dəqiqədən çox dinləməyin beynə zərər vurduğu məlum olub və şikayət etməyi mübarizə aparacaq və ya qaçacaq bir şey olmadığı zaman yersiz stres reaksiyasına səbəb olur və kortizol, şəkər, təzyiq yüksəlir, stres dərəcəsi artdıqca beynin daha çox zədələndiyi bildirilir. Bu zaman oksidləşdirici, iltihablı reaksiyalar artır və hüceyrənin canlılığına zərər verir. Maraqlı və faydalı bir məlumat idi həm bizə, həm də izləyicilərimiz üçün. Növbəti xəbər nədən ibarətdir? Qadınlarda ən çox rast gəlinən xərçəng növlərindən biri olan uşaqlıq boynu xərçənginə qarşı HPV peyvəndinin 9-cu versiyası yanvar ayından etibarən Türkiyədə bazara çıxarılacaq. Mütəxəssisin sözlərinə görə, bu xərçəng növü cinsi yolla keçən HPV virusundan qaynaqlanır və bu xəstəlikdən qorumaq üçün nizamlı cinsi həyat vacibdir. Eyni zamanda HPV virusu insanda öz-özünə təmizlənə bilən bir virusdur. Qadınların bədənində qaldıqda isə xərçəngə səbəb ola bilir. Peyvənd olunmaq istəyən pasientlərimiz bu peyvəndi asanlıqla ala bilərlər. HPV peyvəndi tərkibindəki növlərə qarşı qoruyucu təsirə malik olduğu tam sübut edilmiş bir peyvənddir. Bu peyvənd 9 yaşından etibarən oğlan və qızlara vurula bilər, 15 yaşa qədər 2 dozada tətbiq oluna bilər. Peyvəndin 15 yaşından sonra xüsusilə immun sistemi zəif olan qadınlara 3 dozada tətbiq edilməsini tövsiyə edirik. 2 doza tətbiq olunacaqsa, aralarında ən azı 6 aylıq bir müddət buraxmaq vacibdir, deyə Vaqqaz Qorxmaz qeyd edib. Düşünürəm ki, tamaşaçılarım üçün fərqli bir xəbər idi. Davam edirik, uşaq xəstəlikləri mütəxəssisləri ibtidai sinif uşaqlarında qısa müddətdə təkrarlanan üst tənəffüs yolu infeksiyaları ilə bağlı açıqlama verib. Belə ki, onlar qeyd edirlər ki, uşaqlar tək bir infeksiyaya yoluxmur, bir-birinin ardınca virus xəstəlikləri yaşayırlar. Bu, xüsusilə məktəbə yeni başlayan uşaqlarda daha çox müşahidə olunur. Hal-hazırda A və B qripi, COVID, RSV ilə tənəffüs xəstəliklərinə səbəb olan bir çox virus var. Viral infeksiya başladıqda və başqa bir bakterial infeksiya əlavə edildikdə bu proses daha uzun çəkir. Ona görə də infeksiya bitdikdən sonra müqaviməti azaldıqca orqanizm yeni infeksiyalara açıq olur. Həkimlərin sözlərinə görə eyni infeksiya davam etmir. Onlar adətən növbə ilə mövcud olan bütün viral infeksiyalara malikdirlər. Bir müddət A qripinə, bir həftə sonra B qripinə çevrilə bilər. COVID və RSV virusuna və ya tənəffüs yolu infeksiyasına səbəb olan bir çox virus isə hələ də var. Nizamlı qidalanma, bol maye dəstəyi, zinklə zəngin qidalanma S və D vitamini dəstəyi infeksiyasının təsirini azaltmağa kömək edəcək. Bəli, əslində, doğrudan da son zamanlar uşaqların viruslara yoluxması ən aktual mövzulardan biridir. Elə bu mövzuda da biz valideynlərə səslənirik ki,
maksimum dərəcədə diqqətli olun və övladlarınızı viruslardan qoruyun. Birləşmiş Ştatların Johnson & Johnson şirkəti koronavirusa qarşı peyvəndlərin istehsalını azaldır. Bu barədə Amerika mətbuatı məlumat yayıb, Johnson & Johnson azalan tələbə üzləşdiyi üçün peyvənd istehsalını əhəmiyyətli dərəcədə azaldıb deyə məlumatda belə qeyd olunub. Qeyd edək ki, buna baxmayaraq, BioNTech-in rəhbərlikləri virusa qarşı yeni peyvənd hazırlandığını diqqətə çatdırıb. Davam edirik növbəti xəbərimizlə. Türkiyədə dişi qırılan gəncdə xərçəng xəstəliyi yaranıb. Belə ki, İstanbulda yaşayan Hüseyn Güvenaltun dişləri çürüdüyü üçün 3 ay əvvəl həkimə gedib. Onun dişlərindən biri çıxarılıb, qırılan və çürüyən digər dişində isə iltihab inkişaf etdiyi üçün dərmanla müalicə olunub. Bir müddət sonra ağrıları keçdiyi üçün o bir daha həkimə müraciət etməyib. Baxımsız qalan qırıq dişi tədricən dilinin sol tərəfini yara edib və nəticədə yara xərçəngə çevrilib və qısa müddət ərzində xəstənin boynundakı limfa yayılıb. Ağrıdan yatmaqda, danışmaqda çətinlik çəkən, yemək yeyə bilməyən gənc 6 saatlıq əməliyyatla dilinin 80% kəsilib çıxarılaraq xərçəngdən xilas olunub. Belə dəyərli izləyicilər, bu saatda çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sizinlə yenidən görüşmək ümidi ilə sağlaşırıq. Sağ olun, salamat qalın. Gələlik.